Salam axşamınız, xeyir olsun inşallah, hörmətli izləyicilərimiz. Bugün sizə Xəzər rayonu Mərdəkanda 230 saylı orta məktəbin tam yaxın məsafəliyində 4 sot yarım torpaq sahəsində yerdən də 5 daş kürsüdə tikilmiş belə bir gözəl villamızı təqdim edəcəm. Villamızın sənədi həm evin, həm torpağın kupçasıdır. 4 otaqdan ibarətdir. Evin ümumi sahəsi 150 kvadrat metrdir. Evin həyətində filtr sistemi ilə təchiz olunmuş basinyası yerləşir. Çox gözəl besitkası var. Həyətimizin yarı hissəsi ağlay daşlarından döşənilib. Gördüyünüz kimi boş torpaq sahəsində saxlanılıb, qazonu əkilib, dekorativ ağacları da əkilib. Qazı suyu, ışığı daimi fasiləsizdir. Bütün sayğacları var. Evin sağ və sol tərəfindən ətraf hissəsinə keçmək olur. Arxa tərəfdən də zaborla məsafəsi saxlanılıb. Tam həyətin ortasında tikilib. Və evin sağ tərəfində həyət üçün nəzərdə tutulmuş sanitar qovşaq yerləşir. Evimizin fasadı çox bahalı kabançik daşlarından döşənilib. Hər tərəfi yaşayış yeridir. Tikinti zamanı da keyfiyyətli materiallardan istifadə olunub. Həyət qapısı isə həm pul sistemi ilə idarə oluna bilir, jaluz qapıdır, həm də əl ilə idarə etmək mümkündür. Evimizin qiyməti isə 205 min manata satışa çıxır. Real alıcılarımıza qiymətli endirim şəxsən ev sahibi tərəfindən olunacaq inşallah. Evimizin dəhlizi, mətbəxi, mərmər daşlarından döşənilib, ev tamamilə istifoldan ibarətdir. Mətbəxlə qonaq otağında pəncərələri, yerdən olan pəncərədir. Evin içində 2 sanitar qovşaq var, biri dəhlizdə ümumi sanitar qovşaqdır, biri isə yataq otağında yerləşdirilib və hər ikisinin aksesuarı qoyulub, sizə tam hazır vəziyyətdə təhvil veriləcək. Otaqların polu laminatdır. Kim alacaqsa, Allah alana da, satana da xeyrini versin inşallah. Həqiqətən də çox gözəl evdir, almağa dəyər. Ev dairəvi qoşadaşla tikilib, betonu, kəməri, hər biri də qaydasındadır. Pəncərələrin hər biri də evin birbaşa öz həyətinə baxır. Aboylarda vurulub, ev yeni təmirdən çıxıb, yaşayış olmayıb. Sonda qiyməti bir daha qeyd edim. 205 min manat. Real alıcılarımıza da qiymətli endirim ev sahibi tərəfindən olunacaq. Gidək sonuncu yataq otağımızı da göstərim. Evin sənədləri tam qaydasındadır. Əgər bank sizə ipoteka ayırırsa, bu gözəl evimizi ipoteka yoluyla da əldə edə bilərsiniz. Bu da sonuncu yataq otağıydı. Aksesuarlar bir daha qeyd edim ki, qoyulub sizə tam hazır şəkildə təhvil veriləcək. Qiyməti 205 min manat. Videomuz bitdi. Sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Göz haqqınızı da halal edin.